sülhün şərtlərinə baxırıq, sülhün şərtləri. Azərbaycan əhalisi imkan daxilində can vergisi verməli idi. Qadınlar, uşaqlar, xəstələr və zahidlər can vergisindən azad edilər. Bir də əhalinin əmlakına, dini inanclarına toxunmamalı öhdəsinə götürmüşdü ərəblər. 643-cü ildə Cərmidan döyüşündən sonra Ərəb qoşunlarının Albaniya ərazisinə hücum etmək üçün əlverişli şərait yaranır və imkan yaranır. Yəni, bir növ yol açılır ki, Albaniyaya hücum etsinlər Cərmidan döyüşündən sonra. Bundan sonra Albaniya ərazisinə şimala, Şirvana, Muğana və Dərbəndə yürüşlər etməyə başlayırlar ərəblər. 3 il müddətində davam edən mübarizədən sonra Muğan ərazisi tabi edilir ərəblərə. Bundan sonra ərəblər Dərbənddən şimala hücum eləməyə başlayırlar. Hansı ki, Dərbəndi Babül Əvvab, yəni qapılar qapısı adlandırırdılar Dərbəndi. Dərbəndi mühasirəyə alırlar və Dərbənddə Şəhriyar ilə, Dərbənd hakimi Şəhriyar ilə müqavilə bağlayırlar ki, həmin müqavilənin şərtləri nə idi? İsfəndiyar İbn Fərruqladla bağladıqları müqavilənin şərtləri ilə uyğun idi. Yerli əhali ərəblərə tabe olmalı və vergi ödəməli idi. Vergi ödəməli idi. Bu can vergisi cizyə nəzərdə tutulurdu. Deməli, yerli əhali ərəblərə tabe olmalı və vergi ödəməli idi. Lakin xəlifənin göstərişi ilə Dərbənd keçidinin müdafiəsində duran Dərbənd əhalisi vergidən, yəni cizyə vergisindən azad edildi. Cizyə vergisindən, can vergisindən azad edildi. Dərbəndin müdafiəsində, Dərbənd keçidinin müdafiəsində duran əhali vergilərdən azad edildi. Əvəzində onlar xilafət ordusunda xidmət etməli idilər. Bütpərəstlərə və xilafətin düşmənlərinə qarşı döyüşlərdə iştirak etməli idilər. Ərəblər ilk öncə çox tolerant yanaşırdılar işğal etdiyi ərazilərdəki əhaliyə, yəni onların dini etiqadlarına, onların inanclarına hörmətlə yanaşırdılar, onların ərazilərinə, onların mal dövlətinə, sərvətini talan etmirdilər, hörmətlə yanaşırdılar. Hansı ki, bu siyasət daha çox xəlifələrin dövründə keçirilmişdi. Eyni zamanda Dərbənddə də əhalini vergidən azad etmişdilər, hansı ki, Dərbənd keçidinin müdafiəsində duran əhalini və bunun qarşılığında isə Ərəb xilafətində xilafətin düşmənlərinə qarşı mübarizə aparmalı idilər, yəni döyüşlərdə iştirak etməli idilər həmin əhali. Ərəblərin Dərbənddən də şimala ilk yürüşləri başlayır 643-cü ildə. Bu dövrdə Ərəb dövləti ilə eyni dövrdə yaranmış bir dövlət var idi ki, Xəzərlər dövləti idi, Xəzər Türk dövləti idi və Xəzərləri Aşina nəslindən olanlar idarə edirdilər. Dərbənddən şimala yürüşləri nəticələnir Xəzərlərlə toqquşma ilə. İlk toqquşma isə 643-cü ildə 1-ci Bələncər döyüşündə baş verir ki, 1-ci Bələncər döyüşündə ərəblər məğlub olur Xəzərlərə və geri çəkilirlər. Xəzərlərə 1-ci Bələncər döyüşündə 643-cü ildə Xəzərlərə məğlub olurlar və geri qayıdırlar. Lakin geri qayıdandan sonra Tiflis ərazisinə hücum edir ərəblər və 644-cü ildə Muğan əhalisi ilə müqavilə bağlayırlar. Bu müqavilənin də şərtləri o idi ki, həddi buluğa çatan hər bir insan bir dinar, qızıl pul onun dəyərində can vergisi, cizyə ödəməli idi. 644-cü ildə Tiflis şəhəri xilafətin tərkibinə daxil olur ki, hansı ki bundan sonra Tiflis əmirliyi yaradılacaqdı, Tiflis əmirliyi haqqında da sonra məlumat verəcək. 653-cü ildə ərəblər Azərbaycana yeni yürüş edirlər və Azərbaycandan şimala yürüşə başlayırlar ki, 653-cü ildə 2-ci Bələncər döyüşü baş verir. 653-cü ildə 2-ci Bələncər döyüşü və 2-ci Bələncər döyüşündə də ərəblər yenə də Xəzərlərə məğlub olublar və geri qayıdırlar. Deməli, ərəblərin Azərbaycana ilk yürüşləri dövründə bütün Atropatena ərazisi işğal olunur və Dərbəndə qədər olan Xəzəryanı ərazilər ərəblər tərəfindən işğal olunur. Yalnız Dərbəndə qədər olan ərazilər, torpaqlar işğal olunur ərəblər tərəfindən. Bu dövrdə Azərbaycan əhalisinin niyə müqavimət göstərmirdi ərəblərə? Çünki insanların dini etiqadlarına çox xoş münasibət göstərirdilər, onların dini etkanlarına toxunmurdular. Bir də vergilər, burada qoyulan vergilər o qədər də ağır deyildi. Ona görə də ərəblər ilk öncə bura gələndə İslam dininin adət ənənələrinə, İslamın şərtlərinə doğru düzgün əməl edirdilər. Ona görə də əhali ərəblərə o qədər də güclü müqavimət göstərmirdi. Deməli, daha sonra Cavanşirin daxili və xarici siyasətindən danışacağıq. Varaz Qriqori idi, Cavanşirdən əvvəl hakimiyyətə gəlmişdi, 630-642-ci illərdə hakimiyyətdə olmuşdu. Hansı ki, 629-cu ildə
Albaniyada böyük Sasani mərzbanlığı dövrü başa çatmışdı. Ondan sonra Varaz Grigor gəlir hakimiyyətə. 642-ci ilə qədər. Ərəblər Albaniyaya hücum edirlər bu dövrdə və Cavanşir 642-ci ildə Albaniyanın ilk böyük işxanı. İşxan erkən orta əsrlər dövründə Albaniyada hakim titulu idi, yəni işxan adlandırırlar onu. Cavanşir hakimiyyətə gəldikdən sonra Albaniyanın müstəqilliyi davam etdirir. Cavanşir hər cür yolla Albaniya dövlətinin müstəqilliyini qoruyub saxlamağa çalışırdı. Siyasi cəhətdən ərəblərdən asılı olsa da uzun müddət daxili müstəqilliyini qoruyub saxlamağa çalışmışdı. Varaz Grigor